Beyləqan rayonunda taxıl sahələrində becərmə işləri davam etdirilir. Fermerlər bol məhsul götürmək üçün suvarma və gübrələmə proseslərini vaxtı-vaxtında icra etməyə çalışır. Beyləqanlı fermer Vaqif İsmailov da əkin sahəsində məhsuldarlığın bol olması üçün agrotexniki qulluq qaydalarına əməl etdiyini deyir. Canımızı qoymalıyıq, işləməliyik, əziyyət çəkməliyik ki, biz həmin o 70 yaşda sitrin məhsulu biz də götürə bilək. Biz onu istəyirik. Allaha şükür, indi də bir gün becərmişik. Qəşək taxılımız var. İndi axırıncı suyumuz qalıb, Allah qoysa ayın 15-dən sonra da axırıncı suyumu da verəndə. Harısa mən həmişə ben bu sahədən, bu fermerimdən 55, 60, 70 sitrinlə ki, mən buradan məhsul götürmüşəm. Toxumluq buğdalar götürmüşəm. Allah qoysa ziyanlıq vurmaz. Ayın 22-si, 23-dən sonra da biçinimizə biz başlayacağıq. Bu il rayonda 18.134 hektar sahədə taxıl əkilib. Bu barədə Reala Beyləqan Dövlət Aqrar İnkişaf Mərkəzindən məlumat verildi. Belə ki, taxıl əkinlərinin 15.944 hektarı buğda, 2.190 hektarı arpa əkini sahələridir. Taxıl sahələrində bütün aqrotexnik qaydalara əməl olunur. Belə ki, mineral küblərdən istifadə olunur. Taxıl alağına qarşı mübarizə tədbirləri görülüb. Hal-hazırda ikinci suvarma suyu da başa çatmaq üzrədir. Taxıl biçini üçün kombaynlarda, yəni hazırlıq vəziyyətində gətirilib. 49 kombayn iştirak edəcək taxıl biçinində. Bundan 25-i fərdi, 24-ü isə servis tərəfindən təmin olacaqdır. Qeyd edək ki, ötən il Beyləqanda 13.109 hektar sahədə taxıl əkini aparılıb.